Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Sabahınız xeyirli, uğurlu olsun, hörmətli və dəyərli tamaşaçılarımız. Yeni bir həftədə hər birinizi xoş gördük. Yeni həftədə hər kəsə uğurlar diləyirik. Hər bir yeni gün yeni başlanğıcdır və biz də düşünürük ki, hər bir yeni gündə yeni ümidlə yaşayırıq. Bu ümidlərimiz çox şeylə bağlı ola bilər, həyatımızın hər bir anı ilə bağlı ola bilər. Xüsusən də təhsillə bağlı. Hal-hazırda bilirəm ki, bizim abituriyentlərimiz təbii ki, ikinci, üçüncü qruplar üzrə abituriyentlər ikinci tur imtahanlarını verdilər və nəticələri təbii ki, gözləyirik. Digər qruplara da uğurlar diləyirik. Onların da imtahanı olacaq. Yəni, bu girişimi niyə belə etməyə qərara gəldim? Çünki ümidinizi üzmürsüz. Dediyim kimi, hər bir yeni gün yeni bir başlanğıc və yeni bir ümiddir. Ötən imtahanlarda, qəbul imtahanlarında, daha doğrusu birinci turda, əgər nəticələriniz yaxşı olmayıbsa, ümid edirik ki, ikinci turda nəticələriniz yaxşı olacaq. Amma inanın ki, ikinci turda belə nəticələriniz yaxşı olmasa, yenə də şans var, yenə də ümid var. Attestatla təhsil var, xaricdə təhsil ala bilərsiniz. Və təbii ki, bilik saatı olaraq bilirsiniz ki, biz hər mövsüm, yay mövsümündə buradan sizə istər xaricdə təhsillə bağlı olsun məlumatlar veririk, istərsə də təbii ki, yeni tədris ilindən hazırlıqlar necə olmalıdır, abituriyent hazırlığı necə olmalıdır və Beynəlxalq Təhsil Mərkəzi birazdan studiyamızın qonağı olacaqdır. Hər zaman olduğu kimi Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşədli bizə məlumatları ötürəcəkdir. Mən başlıqları sizə demək istəyirəm, hörmətli tamaşaçılarımız. Yəni, nə ilə bağlı biz danışacağıq? Daimi tamaşaçılarımız təbii ki, bilirlər ki, biz bilik saatında attestatla təhsildən danışırıq. Attestatın digər qəbul növlərindən fərqi nədir, üstünlükləri nələrdir və ümumiyyətlə attestatla qəbul növü bu nədir? Əslində, qısaca deyə bilərəm ki, bu beynəlxalq bir proqramdır və tam qanuni şəkildə deməli, dünyada qəbul olunmuş bir proqramdır. Narahatçılığa heç bir əsas yoxdur, amma təbii ki, tam dəqiq dolğun məlumatları bizim studiyamızın qonağı sizə verəcək. Və beləliklə, bir daha başlıqları xatırladım. Attestatla təhsil nədir? Necə həyata keçirilir? Hansı sənədlər siz təqdim etməlisiniz? Attestatla qəbulu hansı universitetlərə və hansı ölkələrə ala bilərsiniz? Hansı ixtisaslar üzrə bu mümkündür? Bu haqda da məlumat əldə edəcəksiniz. Və ümumiyyətlə deyirlər ki, Türkiyədə təhsil almaq çox çətindir. Bu doğrudanmı belədir? Bunu da studiyamızın qonağı təbii ki, sizə izah edəcək. Dediyim kimi, Beynəlxalq Təhsil Mərkəzi studiyamızın qonağı olacaq. Daha doğrusu rəhbəri birazdan olacaq. Amma mən təklif edirəm redaktorumuzdan biz Beynəlxalq Təhsil Mərkəzinin video çarxını bir daha yayımlayaq. Çox üzr istəyirəm. Əslində, video çarxda da bir çox suallara qısa da olsa, qısa-qısa cavablar tapa biləcəksiniz. İzləyək video çarxı. Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın.
Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrinizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq təhsil mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bəli, yaxşı təhsil alaraq gələcəyinizə uğurla addımlaya bilərsiniz. Hər zaman burdan vurğuluyuruq ki, təhsil, bilik, elm bütün qapıları açır, bütün yollara işıq saçır. Ona görə əziz gənclərimiz, mütləq mümkün qədər siz hər biriniz təhsil almalısınız. Mütləq deyil ki, siz belə deyək, ya hüquqşünas mı olacaqsınız, ya həkim mi olacaqsınız? Yetər ki, yaxşı bir mütəxəssis olun, yetər ki, təhsil alın. Hansı sahədə olursunuzsa olun, o sahədə uğurlu olun. Vətənimizə bir faydanız, bir xeyriniz toxunsun və təbii ki, özünüz də bir insan olaraq öz yerinizi tutmuş olacaqsınız. İnsanın məqsədi olmasa, insanın elmi olmasa, insanın təhsili olmasa, inanın ki, gələcəyi də olmayacaq. Ona görə Beynəlxalq Təhsil Mərkəzi də sizə xaricdə təhsili təklif edir. Video çarxı izlədiniz. Video çarxda gördünüz toxunduqları məqamlar nələr idi. Hətta Beynəlxalq Təhsil Mərkəzi, çox üzr istəyirəm, sizə kreditlə təhsil də təklif edir. Necə bu baş verir? Təhsil haqları müəyyən qədər hissələrə bölünərək də Beynəlxalq Təhsil Mərkəzi tərəfindən Kapital Bankdan əməkdaşlığı çərçivəsində mümkündür. Sonra tələbələrin buradan deməli, Türkiyəyə yola salınması, orada qarşılanması, yerləşdirilməsi, bütün bunların hamısı Beynəlxalq Təhsil Mərkəzinin xidmətləri daxilindədir. Siz də bax, indi hal-hazırdakı nömrələri görürsünüz Beynəlxalq Təhsil Mərkəzinin əlaqə nömrələridir. Bu nömrələrlə də əlaqə saxlayıb bu məsələlərlə bağlı məlumatları əldə edə bilərsiniz. Və bir neçə saniyədən sonra Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşədli bizimlə olacaq və Ramal bəy bütün mənim dediyim, bu qeyd elədiyim başlıqlara daha ətraflı, daha geniş şəkildə sizə izah etməyə çalışacaq. Çünki bilirəm ki, bununla bağlı sizin çox suallarınız var, çox narahatçılıqlarınız var. Amma təbii ki, narahatçılığa əsas yoxdur. Çünki bilik saatı var və bilik saatına dəvət etdiyimiz qonaqlar, ekspertlərimiz, onlar xaricdə təhsillə bağlı artıq təcrübəli mütəxəssislərdir. Bu sahədə uzun illərdir fəaliyyət göstərirlər və artıq minlərlə deyərdim tələbələr onların vasitəsilə, Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə xaricdə təhsil alırlar, hətta təhsil alıb ölkəmizə də dönüblər. Artıq gözəl yerlərdə, gözəl hətta vəzifələrdə çalışırlar öz yaxşı aldıqları biliklərin, təhsilin belə deyə gücünə. Və beləliklə mən təqdim edim nəhayət qonağımız Beynəlxalq Təhsil Mərkəzinin təsisçisi, rəhbəri, təhsil üzrə ekspert Ramal Şəmşədli bizimlədir. Ramal müəllim, xoş gördük, xoş gəlmisiniz. Ramal müəllim, siz gəlməmişdən öncə mən belə tamaşaçılarımıza nələrdən danışacaq artıq bəhs etdim. Deməli, diplomların tanınmasına sonra toxunacaq, onu ən sona saxlayırıq. Deməli, attestatla təhsildən danışaq. Attestatla təhsil xaricdə nədir, necə bir proqramdır? Bunu tamaşaçılarımıza bir daha bu məlumatı çatdıraq. Çox sağ olun, Vəfa xanım, mən də təşəkkür edirəm. Biz izləyən bütün tamaşaçılarımızı salamlayıram. Və bilirsiniz, artıq dünən ikinci və üçüncü qrupların imtahanları oldu. Mən bütün abituriyentlərə uğurlar arzulayıram. Və heç də ümidlərin üzməsinə ola bilər ki, nəticələrindən narazı olanlarımız var. Bəli, attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycan tələbələrin gedib Türkiyədə, Rusiyada, Ukraynada, Avropa ölkələrində təhsil almağı deyil. Eyni zamanda həmin ölkə vətəndaşlarında bu proqramla bizim ölkəmizdə təhsil almağı deməkdir. Misal üçün bilirsiniz, bizim ölkəmizdə də yüzlərlə əcnəbi tələbələr təhsil alır. Onlar necə bizim ölkəmizdə təhsil alır? Dövlət imtahan mərkəzinin keçirdiyi imtahan nəticəsilə təhsil alırlar, yoxsa öz ölkələrində keçirdikləri imtahan nəticələrlə və yaxud da ki, məktəblərin nəticəsilə təhsil alırlar. Təbii ki, öz ölkələrində bitirdikləri orta məktəb nəticəsi ilə bizim 400, 500, 600, hətta 700 balla daxil olduğumuz universitet və fakültələrdə təhsil ala bilirlər. Bilirsiniz ki, ölkəmizdə də kifayət qədər xarici tələbələr təhsil alır. Attestatla təhsil dediyimizdə valideynlərimizin ağlında bir neçə suallar yaranır. Bir,
diplomun üzərində attestat yazılacaq. 2. Diplom Azərbaycanda tanınmayacaq. 3. Attestatla tələbələrimiz gedib təhsil aldığında yaxşı universitetlərdə oxumayacaqlar, dövlət universitetləri olmayacaq, özəl universitetlər olacaq. Belə-belə suallar var və yaxud da ki, bir sual da yaranır ki, qəbul olmaq asandır, oxumaq çətindir misalları var. Birinci növbədə onu qeyd etmək istəyirəm ki, attestatla təhsildə heç bir fərq yoxdur, nə dövlət universiteti, nə özəl universiteti. Hər kəs attestatın həm özəl universitetdə təhsil ala bilərlər, həm də dövlət universitetində. Təbii ki, burada önəmli faktor var. Önəmli faktorlardan biri odur ki, tələbələrimiz burada sual yaranır ki, az bal toplayıb gedib Türkiyədə necə təhsil alacaq. Onu qeyd etmək istəyirəm ki, əgər tələbələrimizin potensialına uyğun biz ixtisas seçdiyimiz təqdirdə, təbii ki, onlar orada başarılı olurlar və uğurlu olurlar. Və ən əsası da diplomların üzərində məsələn attestatları yazılmasının qeydi olunur ki, attestatla təhsil aldığımız təqdirdə diplom üzərinə attestat yazılacaq. Onu qeyd etmək istəyirəm ki, Türkiyə dövlət universitetləri bir neçə beynəlxalq proqramla tələbə qəbul həyata keçirdir və hansı proqramla biz Türkiyə dövlət universitetinə daxil olursa olaq, heç bir proqramın adı diplomun üzərində qeyd olunmur. Məsələn, bu illər əvvəl bizim attestatla göndərdiyimiz tələbəmizin diplomudur. Gördüyünüz kimi diplomun üzərində tələbənin ad soyadı, bitirdiyi ixtisas və il qeyd olunub. Diplom beynəlxalq olduğuna görə ingilisində məlumatlar var və bu diplomun apostilidir və bu da təhsildə keyfiyyət və təminat agentliyi tərəfindən diplomun tanınma şəhadətnaməsidir. Və gördüyünüz kimi tam qanuni şəkildə diplomlar Azərbaycanda tam olaraq tanınır. Valideynlərimizin heç bir nöqtə qədər narahatçılığı olmasın bundan bağlı. Bəli, diplomları da Ramal müəllim nümayiş elətdirdi ki, bu belə deyə attestatla mı qəbul olub, imtahanla mı və ya digər attestatın təbii ki, ballarının nəticəsi də var. Burada qəbul imtahanlarının nəticəsi ilə də mümkündür. Ona görə heç də narahat olmursunuz. Amma Ramal müəllim, mən buradan bir şey vurgulamaq istəyirəm. Biz hər zaman danışırıq bu haqda məlumat verdikdə, sanki elə bir fikir formalaşır ki, bir tək yaxşı nəticə toplamayan, burada balı az olan, burada kəsilən tələbələr Türkiyədə gedib oxumaq istəyir. Xeyr, heç də belə deyil, əziz bizim tamaşaçılarımız, valideynlərimiz. Bilirəm ki, gənclərin özü hətta öncədən də planlaşdırırlar ki, biz gedib xaricdə oxumaq istəyirik. Bu, Polşada ola bilər, Türkiyədə ola bilər, Avropanın digər ölkələri hamısını sadalamaq istəyirik. Hətta Amerikada gedib oxumaq istəyənlər var. Ona görə, əgər uşaqlarınızın belə bir arzusu varsa, bu arzunun qarşısını kəsməyin. Çünki Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə, əgər sizin uşaqlarınızı göndərsəniz, bir çox komfort və rahatçılıq əldə edəcəklər. Nəyə görə deyirəm? Sizi bilirəm ki, o dediyim kimi məsələlər var ki, necə gedəcəklər, qəbul necə olacaq, o təhsil haqlarını necə ödəyəcək. Bütün bu sualları əslində mən biraz öncə məlumat verdim, amma Ramal müəllim, qəbulu aldıqdan sonra siz onların, deməli, artıq tələbələrin ora göndərilməsi, yerləşdirilməsi, orada onların yaşam xərcləri, təhsil haqları, gəlin bu məqamlara toxunaq ki, valideynlər bilsinlər ki, onları nə gözləyir. Bəli, təbii ki, Vəfa xanım, bütün xidmətlər, adını saydığınız xidmətlərin hər bir Beynəlxalq Təhsil Mərkəzi tərəfindən göstərilir. Valideynlərimiz onunla bağlı narahatçılıq olmasın. Biz qəbul aldığımız təqdirdə nümayəndəmizlə tələbələrin yola salınması, qarşılanma, yataqxana yerləşdirilmə, universitet qeydiyyatının aparılması və bitirənə qədər tələbələrimizə daimi nəzarət və ondan sonrakı proseslərdə də biz dəstək veririk. Məsələn, bilirsiniz ki, Beynəlxalq Təhsil Mərkəzi vasitəsilə təhsil alan bütün tələbələr Azərbaycanda işinə təmin olunur. Bu da çox önəmlidir. Yəni, illik təhsil haqlarına nəzər salsaq, məsələn, birinci növbədə attestatla bizim gənclərimiz hansı ixtisaslar üzrə təhsil ala bilər? İqtisadiyyat, dövlət idarə etməsi, biznesin idarə olması, fövqəladə hallar, gömrük, turizm, bədən tərbiyə, psixologiya, sosiologiya, kompüter proqramçılığı, kompüter mühəndisliyi və s. ixtisaslarda təhsil ala bilirlər. İllik təhsil haqları bu universitetlərdə, dövlət universitetlərində söhbət gedir. İllik 800 manatla 1000 manat aralığındadır təhsil haqqı. Təhsil haqqını yarı-yarı ödürür. Yarısını birinci semestr, yarısını ikinci semestr. Yataqxanaların isə aylıq qiymətləri özəl və dövlət olaraq dəyişir. Dövlət yataqxanalarının aylıq qiyməti 50 manatla 100 manat aralığındadır və buna yemək də daxildir. Özəl yataqxanalarda isə 250 manatdan 350 manat aralığındadır və buna da bütün xərclər, qidalanma, internet, su, qaz, bütün hər şey daxildir. Yataqxananın ödənişlərdə ay və ay ödənilir. Təbii ki, bu valideyn istəyinə bağlıdır. Bütün bu proseslərin hər birində
biz gənclərimizə dəstək veririk. Eyni zamanda bilirsiniz ki, valideynlərimizə sual yarana bilər ki, Beynəlxalq Təhsil Mərkəzi necə gənclər işlə təmin edir? Beynəlxalq Təhsil Mərkəzinin partner olduğu, müqavilə bağladığı bilirsiniz, 500-ə yaxın şirkət var ki, bunlar müxtəlif sahələrdədir. Həm IT sahəsi var, həm biznes sahəsi, həm inşaat sahəsi, bank sektoru, bir çox sahələrdə Beynəlxalq Təhsil Mərkəzinin müqavilə bağladığı böyük şirkətlər var ki, həmin şirkətlərdə, hətta burada bu şirkətlərin içərisinə, mən deyərdim ki, daxildir Kapital Bank və Paşa Həyat Sığortada bizim vasitəmizdən təhsil alan tələbələr həmin qurumlarda təcrübə proqramları keçə bilərlər. Və təcrübə proqramı keçdikdən sonra təbii ki, sertifikat əldə edirlər və müəyyən təcrübəni qazanırlar, özlərini inkişaf elətdirirlər. Bitirdikdən sonra da əgər kriteriyalar uyğundursa, həmin şirkətlərdə də işlə təmin oluna bilirlər. Bəli, dediyim kimi, Beynəlxalq Təhsil Mərkəzi ilə siz əməkdaşlıq etsəniz, təhsillə bağlı, xaricdə təhsillə bağlı bir çox üstünlüklər əldə edəcəksiniz. Ramal müəllim, diplomların tanınması məsələsinə gələk. Belə bir fikir var ki, attestatla əgər qəbul həyata keçirlərsə, o diplom tanınmaya bilər və ya özəl universitetdə tanınmaya bilər. Bu diplomun tanınması məsələsində hansı şərtlər tanınmamağa gətirib çıxara bilər? Əslində, o məsələyə toxunaq. Azərbaycanda bilirsiniz, distant təhsil növü tanınmır, bir də qiyabi təhsil növü tanınır, amma vaxt məsələləri var ki, orada il ərzində minimum 120 gün həmin ölkə ərazisində olmasan, diplom Azərbaycanda tanınmır. Bu, əyani təhsilə şamil olunmayıb. Valideynlərimizin nöqtə qədər narahatçılıq olması. Biz hər zaman efirdən deyirik. Təhsildə Keyfiyyət və Təminat Agentliyinin saytına, səhifəsinə daxil olaraq, orada diplomların tanınma qaydalarına bağlı bütün məlumatlar qeyd olunub, onunla tanış ola bilərlər. Hətta biz, hansı dövlət universitetlərinə biz valideynlərə təklif veriksə, Elm və Təhsil Nazirimizin sayfəsində də diplomu tanınan və tanınmayan universitetlər siyasi var. Oradan da biz göstəririk ki, bu universitet tanınır yoxsa tanımır. Yəni, Türkiyə dövlət və özəl universitetlərinin hər birinin diplomu Azərbaycan tanınır. O halda tanınmaz ki, əgər həmin ölkədə universitet qurulubsa, o universiteti həmin ölkənin təhsil naziri tanımırsa, bizim ölkədə də tanınmır. Ona görə valideynlərimizin nöqtə qədər narahatçılıq olmasın. Hərbi çağırış üçün möhlət hüququ verilir, tələbələrimiz 4 il müddətində təhsillərini yekunlaşdırırlar və hərbi vəzifəsini də bizə indi sual verirlər. Bir ilmi çəkəcəklər, yoxsa bir il 6 ayımı? Təbii ki, bir il çəkəcəklər. Aha. Yeri gəlmişkən, Elm və Təhsil Nazirliyinin səhifəsində tanınan və tanınmayan universitetlərin siyahısı var. Çox maraqlı olar ki, siz ailəvi şəkildə analar, atalar, həmin abituriyentlər sayta girirsiniz, baxırsınız, araşdırırsınız, bir-birinizlə müzakirə aparırsınız, hansı universitet, hansı şəhərdə yerləşir. Bunu təbii ki, siz Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdikdə bu haqda məlumat verirlər sizə. Amma sizin özünüzün də bir araşdırmanız, bir analiz etməniz, bu inanın ki, o qədər faydalı olar, o qədər həm də aranızda ünsiyyət də yaranmasına, belə deyə, gətirib çıxarar. Çünki ailəvi şəkildə bir şeyi müzakirə etdikdə o daha da maraqlı olur. Amma təbii ki, əgər bunu müstəqil şəkildə edə bilmirsinizsə, profesionallar var. Profesionallara müraciət edirsiniz. Beynəlxalq Təhsil Mərkəzinin həm oradakı konsultantları, həm Ramal müəllim özü şəxsən bu prosesdə iştirak edir. Ramal müəllim, dediniz ki, deməli, hərbi çağırışda möhlət verilir. Bir də belə deyək, bu Türkiyədə təhsil almaq çətindir məsələsinə bir də toxunaq. Yəni, çətinlik nədədir? Ümumiyyətlə, var mı belə bir şey? Ümumiyyətlə, belə bir fikirə yanaşmaq? Elə bir fikirlər var ki, mənim evladım burada azbal toplayıb gedib Türkiyədə necə təhsil alacaq və yaxud da qonşunun filan uşağı getdi, oxuya bilmədi, gəldi. Biz burada əsas məsələ düzgün ixtisas seçim məsələsidir. Məsələn, riyaziyyat və fizika marağı olmayan bir gəncimizi biz mühəndislik, iqtisadiyyat, finans, bu ixtisasa elektrik, elektronik mühəndisliyi, mexanik mühəndisliyi istiqamətləndirdiyimiz təqdirdə təbii ki, onun qəbulu asan olacaq, amma universiteti bitirə bilməyəcək. Ona görə burada oxumağın yeganə yolu düzgün ixtisas seçməkdir. Düzgün ixtisas seçdiyimiz təqdirdə bizim gənclərimiz orada 100% başarılı olur. Məsələn, riyaziyyat marağı yoxdur, biz riyaziyyatın ümumiyyətlə olmadığı humanitar yönümlü ixtisaslara yönləndiririk ki, hansı ixtisaslar? Dövlət idarə etmə, hüquq, beynəlxalq münasibətlər, gömrük idarəçiliyi, fövqəladə hallar, turizm və s. ixtisaslara yönləndiririk
Yox, humanitar yönümü yoxdursa, riyaziyyata marağı varsa, riyaziyyat olan ixtisaslara yönləndiririk və yaxud da heç biri yoxdursa, idmana marağı varsa, biz bədən tərbiyə fakültəsinə yönləndiririk. Amma necə yönləndirirlər bunu? Yəni, müraciət etdikdə Ramal müəllim özü qərar vermir ki, sən gedib hüquqşünas olacaqsan, sən gedib həkim olacaqsan. Xeyr, Beynəlxalq Təhsil Mərkəzinin xüsusi bir testi var. Bu test nəticəsində sizi bu testdən keçirirlər və bu test nəticəsində sizin potensialınız ortaya çıxır. Bu necə olur? Qısa fasilədən sonra bu haqda danışacaq. Beynəlxalq Təhsil Mərkəzi sizə Türkiyə, Rusiya, Ukrayna, Almanya, Polşa və s. demək olar ki, bütün Avropa ölkələrində yalnız attestatla, imtahansız və yüksək keyfiyyətli təhsil imkanı təqdim edir. Abituriyentlərin düzgün ixtisas seçimi üçün Azərbaycana ilk dəfə ixtisas dəyərləndirmə testi gətirdik. Heç bir ilkin ödəniş etmədən təhsil arzularınıza çatmaq üçün ilk addımınızı atın. Valideynlərinizin maddi yükünü azaltmaq üçün Kapital Bankla əməkdaşlıq edərək sizə kreditlə təhsil almaq imkanı təqdim edirik. Tələbələrimizin təhlükəsizliyini təmin etmək məqsədi ilə Paşa Sığorta ilə əməkdaşlıq edərək hər bir tələbəmizi həyat sığortası ilə təmin edirik. Tələbələrimizi əməkdaşlıq etdiyimiz öndə gedən şirkətlərdə təcrübə proqramlarına cəlb edərək onların praktik inkişafına dəstək oluruq. Müvəffəqiyyət göstərən tələbələrimizi xüsusi təqaüd proqramları ilə mükafatlandırırıq. Beynəlxalq Təhsil Mərkəzinə müraciət edərək gələcəyinizə uğurla addımlayın. Əlaqə üçün bizə müraciət edin. Bilik saatı davam edir. Efirimizə gec qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq və biz xaricdə təhsildən danışırıq. Studiyamızın qonağı Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşədlidir. Ramal müəllim, deməli, video çarxınızda təqaüd proqramlarına toxunursunuz, sonra təqaüd proqramları var. Proqramları və siz özünüz də təqaüd verirsiniz. Sonra sizi ümumiyyətlə fərqləndirən üstün cəhət nədir? Çünki xarici təhsil şirkətləri var kifayət qədər Azərbaycanda. Təşəkkür edirəm Vəfa xanım. Bizi fərqləndirən cəhət odur ki, biz illərdir Xəzər TV-dən insanlara səslənirik. Bu çox önəmlidir və 8 ildir fəaliyyət göstəririk və ən əsası bu 8 ildə Beynəlxalq Təhsil Mərkəzi hansı uğurları əldə edib gənclərimiz üçün. Bilirsiniz ki, yeganə şirkət bizik ki, Azərbaycanda bizim vasitəmizdən təhsil almaq istəyən tələbələr xaricdə kreditlə təhsil alır. Biz Kapital Bankla müqaviləmiz var. Bizim vasitəmizdən təhsil almaq istəyən tələbələr istəsələr kreditlə də təhsil ala bilərlər. Və plus göndərdiyimiz tələbələrin hər birini Paşa Həyat Sığorta ilə həyatı sığortalayırıq. Bu çox önəmlidir. Bu ödənişlər hər biri Beynəlxalq Təhsil Mərkəzinə aiddir. Və ildə hər il 50 tələbəyə təqaüd verirdik. Biz bu il onu qaldırmışıq, olub 100 tələbə. Aha. Hər il 100 tələbəyə təqaüd veririk. Və eyni zamanda bizim vasitəmizlə təhsil alan tələbələrin hər birini Azərbaycana dönüb gəldikdə işlə təmin edirik. Bizim sübutlarımız var, faktlarımız var. Özünüz bilirsiniz ki, dəfələrlə biz studiyaya həm orada təhsil alan tələbələrimizi, həm orada təhsil alıb bitirib gəlib Azərbaycanda işlə təmin olan biz yüzlərlə gənclərimizi studiyaya dəvət etmişik. Ona görə və bir dənə məsələni də özəlliklə qeyd etmək istəyirəm ki, Vəfa xanım, bizim vasitəmizlə gedib təhsil alan tələbələrimizin demək olar ki, 90%-ı universiteti birinciliklə bitirir. Hı hı. Bu çox önəmlidir. Bunun səbəbi... Aha, bu məqam, əsas məqam budur bizim əziz valideynlər. Bax, səbəb nədir? Niyə Beynəlxalq Təhsil Mərkəzinin vasitəsi ilə gedən tələbələr çoxu, indi 100% deməsək də, bir 90%-ı uğurla diplomlarını alıb gəlirlər ki, deyirsiniz ki, Türkiyədə oxumaq çətindir, Türkiyədə diplom ala bilmirlər, universitetdən qovula bilərlər. Xeyr, belə deyil. Amma burada bir belə deyil, məqam var. Bu məqam nədən ibarətdir? Bu məqam ondan ibarətdir ki, bizi izləyən yəqin ki, valideynlərimiz də var ki, düzgün ixtisas seçmədiyimiz təqdirdə biz o problemi yaşayırıq. Məsələn, bizə müraciət edən yüzlərlə gənclər var ki, məsələn, soruşuruq, neçənci qrupa burada imtahan vermisiniz, deyir, birinci qrup. Amma riyaziyyat və fizikasını yoxladığımızda, soruşduğumuzda baxırıq ki, nöqtə qədər riyaziyyat və fizika marağı yoxdur. Bu çox önəmlidir. Və yaxud da ki, üçüncü qrup seçib, amma baxırsan ki, humanitar yönümü uşağın yaxşı deyil. Amma üçüncü qrupa seçib. Səbəb odur ki, qonşunun uşağı da hazırlaşır, mənim övladım da onunla elə bir yerdə geçsin. Və yaxud da ki, bizim ən böyük problemimiz, bax, önəmli olan bu məqamdır. Biz ən yaxşı müəllim axtarırıq. Bu çox güclü riyaziyyat müəllimidir. Övladımızı bunun yanına qoyaq. Bu çox güclü kimya müəllimidir. Övladımız bunun yanına hazırlaşsın. Bu çox yaxşı bir kursdur. Övladımız bura getsin. Hər şeyin yaxşısını araşdırırıq. Amma təəssüflər olsun ki, övladımızın potensialını araşdırmırıq ki. Yəni bu insanın çox güclü riyaziyyat müəllimi ola bilər. Amma mənim övladımın
riyaziyyatı götürmə qabiliyyəti yoxdursa, o müəllim nə qədər professional olursa olsun. Sonra da müəllimləri də günahlandırırlar. Mən çox xahiş edirəm. Bizim müəllimlərimiz çox əziyyət çəkirlər, əmək verirlər. Müəllimləri günahlandırmayın. Sadəcə o müəllim o həmin dərsi bu tələbəyə, bu şagirdə də keçir, digərinə də. Amma biri daha yaxşı götürür, biri daha zəif götürür. Bu sizin uşaqdan asılı olan bir şeydir. Belə demir Amal müəllim. Bəli, nə qədər professional müəllim olursa olsun, əgər uşağın qabiliyyəti o fənə uyğun deyilsə, mümkün deyil ki, o ixtisasda başarılı olsun. Yəni, bir misal var, deyir, okyan nə qədər böyük olursa olsun, hər kəs öz qabına görə su alır. Bu çox önəmlidir. Önəmli olan mən övladımın tutumunu bilməyimdir. Necə bilirsiniz? Yəni, onu bilmək, bilirsiniz Azərbaycanda birlik olaraq potensial dəyərləndirmə testini, ixtisas dəyərləndirmə testini biz gətirdik. Bizə müraciət edilən bütün gənclər o testdən keçməlidir. Testdə riyaziyyat, fizika, kimya, biologiyadan suallar deyil. Günlük həyatımızda qarşılaşacağımız normal 40-50 arası sualdır. O suallara hə, yox cavabı verilir. Onun nəticəsində sistem və psixoloqlarımız müəyyənləşdirir ki, bu uşağın hobiləri nədir, marağı nəyə var, potensial nəyə çatar. Bu test təcrübədən keçirmiş test, yəqin ki, xaricdən mi gətirmişsiniz? Bəli, bəli, demək olar ki, inkişaf etmiş, təhsildə inkişaf etmiş ölkələrin hər birində bu test uygulanır. Hətta bilirsiniz, dünyada təhsildə inkişaf etmiş ölkələrdə, İsveçrə, Finlandiyada belə bu test var. Bu çox önəmlidir. Yəni, %100. Bu test bizdə tam ödənişsizdir. Yəni, bizə valideynlərimiz konsultasiyada bizdə ödənişsizdir, test ödənişsizdir. Mütləq şəkildə bundan faydalansınlar. Yəni, bizim təcrübəmiz var ki, bilirsiniz, 8 ili fəaliyyət göstərir. Burada 50 bal toplayıb, 70 bal toplayıb, 40 bal toplayıb. Bu gənclərimizin hər biri gedir Türkiyədə başarılı olur. Aha. Məsələn, elə övladımız var ki, heç bir fənə marağı yoxdur, idmanı sevir. Aha. Bu, indi universitet oxumamalıdır. Biz onu idman fakültəsinə yönləndiririk, imtihansız. Gedir universitet birincisi olur. Və yaxud da humanitar fənlərə marağı yaxşıdır. Humanitar yönümlü ixtisaslara göndəririk. Məsələn, aşçılıq, əgər övladınız oğlandırsa və onun aşçılığa meyli, marağı varsa nə gözəl. Onu o yoldan döndərməyin. Çox eşitmişəm belə şeylər. Fövqəladə hallar, dediyiniz aşbazlıq ixtisası olsun, turizm olsun, dövlət idarə etmə olsun, gömrük idarəçiliyi olsun. Bu fakültələr, ictimaiyyətlə əlaqələr günlük bizim tələbələrimiz bir saat oxuduğu təqdirdə çox da başarılı olur. Ya, bu çox önəmlidir. Yəni, biz tələbəmizə ixtisaslar barəsində, bu ixtisası oxusaz hansı sahələrdə çalışa bilərsiniz, hər biri çox ətraflı şəkildə qeyd olunub. Hətta bilirsiniz ki, bizim Beynəlxalq Təhsil Mərkəzinin xaricdə təhsil jurnalı var. Bu jurnalda, diqqət etsəz, bu jurnalda Adanzədə, Türkiyədə yaşamaq, müraciət qaydaları, burada Türkiyədə yaşamaq xərcləri, bütün qiymətlər hər şey yazılıb, qeydiyyat mərhələsi, Türkiyədə ixtisaslar və illiklər, sonra görürsünüz ki, Türkiyədə magistratura ixtisasları, təhsil haqları, nə bilim, attestatla təhsil nədir, diplomun tanınması, bütün məlumatların hər biri bu jurnalımızda qeyd olunub. Valideynlərimiz, əgər bilirsiniz, ikinci və üçüncü qrup imtihanların şansı imtihanları oldu, artıq bitdi. Ola bilər ki, övladımız nəticəni zəif toplasın. Nəyə görə? Stres ola bilər, həyəcan ola bilər, qorxu və kodlaşdırmanı düzgün aparmaya bilər və yaxud da seçdiyi bir fakültə olmaya bilər, qrup olmaya bilər. Ona görə valideynlərimiz, əgər övlada az bal toplayıbsa, elə fikirləşməsin ki, mənim övladımın potensialı yoxdur, mənim övladım çox zəifdir. Biz bütün hər sahədə övladlarımıza şans veririk. Qısa da olsa bunu mən bir misal çəkmək istəyirəm. Məsələn, avtoqəza keçirdən şəxslərə biz sürücülü vəsiqəsini əlindən alırıqmı ki, sən bir dəfə qaza keçdimsən, demək ki, maşını ömür boyu sürə bilməzsən, sən vəsiqəni biz əlindən alıq. Belə bir qanun var, yox. Və yaxud da ki, ailə həyatı qurmuş bir şəxs, birinci ailə həyatı uğursuz olursa, ikinci səfər ailə həyatı qurulmağına cəhd göstərilir, yoxsa göstərilmir? Təbii ki, cəhd göstərilir ki, birinci ailə həyatını uğursuz ola bilər, amma ikincini qur. Belə motivasiyaları verib və övladımızın yanında dururuq. Amma təhsil məsələsində təəssüflər olsun ki, biz xəttiyirik. Xəttiyirik, sanki, Ramal müəllim, bu bir cəzalandırma növü kimi ki, mən səni 2 il hazırlığa qoydum, 3 il qoydum, 1 il qoydum, mən əmək verdim, pul verdim, sən qəbul olmadınsa sənin cəzən artıq bitdi, təsir almayacaqsan. Belə bir şey yoxdur, belə bir cəzalandırma növü yoxdur. Bu tam əksinə çox bir uşağa yaşadacağınız həyatı boyu unutmayacağı bir travmadır və ümumiyyətlə, həyatı məhv ola bilər. Həyatı məhv ola bilər. Niyə? Çünki 11 il əziyyətlə və zəhmətlə mənim övladım orta məktəbi ayaq döyüb və 17 il mən övladımı zəhmətlə böyütmüşəm. Bu, oğlan övladlarımıza da aiddir, qız övladlarımızadır. Ona görə, bugün bütün dünyada qəbul olunmuş bir beynəlxalq proqram var. Atestatla təhsil. Yəni, demək istəyirəm ki, bizim burada 600 balla, 500 balla daxil olduğumuz universitetə
Türk vətəndaşları, Pakistanlısı, Afrikalısı, fərqli-fərqli ölkə vətəndaşları sadəcə öz atisətlərinə gəlib bizim ölkəmizə təhsil ala bilir. Yəni eyni qaydada da bizim ölkə vətəndaşları gedib orada təhsil ala bilir. Baxın, bayaqlar İsveçrə və Finlandiyadan bir söhbət elədik. İsveçrə və Finlandiya sadəcə öz vətəndaşlarını atestatın qəbulunu həyata keçirdir. Bu çox önəmlidir. Yəni, burada bilirsiniz, adını çəkdiyim bayaqlar beynəlxalq proqramlar var idi. YÖSTÜ, SAT-dir, IELTS-dir, TOEFL-dir, ACT proqramıdır. Bunlar, Vəfa xanım, maksimum 1-2 fəndən oluşan bir proqramlardır. Amma bizim atestatda 14 fən mövcuddur. Və plus bunu əldə etməyimiz üçün biz imtihan veririk. Hər dəfə bizim valideynlərimizin bir arzusu olur. Əgər mənim övladım orta məktəbi axıra qədər gedib, sonra çatdırıbsa, demək ki, bir arzusu var, bir niyyəti var, mənim övladım universitetdə oxumalıdır. Bugün burada alınmayıb, uğursuz bir nəticəsi olub, bu önəmli deyil. Və yaxud da ki, uğurlu bir nəticəsi. Keçən il bilirsiniz ki, əvvəlki illərdə ölkə birinci imtihanında seçimini Türkiyədə elədi. Bugün qardaş ölkə Türkiyədə 35 minə yaxın Azərbaycana tələbə təhsil alır. Biz demirik ki, Azərbaycanımıza da təhsil mənfidir. Təbii ki, öz ölkəmizə də təhsillər yaxşıdır. Amma bugün mənim balım buna düşmüyübsə, mənim övladım niyə universitet oxumamalıdır? Bax, 35 min, bir gün Türkiyə dövlət universitetlərinin məzunları var ki, Azərbaycanda deputatdır, yaxşı həkimdir, yaxşı nazirliklərdir, yaxşı vəzifələrdə çalışırlar, özəl şirkətlər sahibidir, bank müdürlərdir, yüzlərlə Türkiyə məzunları var. Valideynlərimiz, bax, heç də narahat olmasın. Buradan istər qız övladlarımız olsun, istər oğlan övladlarımız. Buradan yola salınma, qarşılanma, yataxana yerləşdirmə, nəzarət, daimi nəzarət və orada olunur. Eyni zamanda hər il bir neçə deputatlarımız gedib orada tələbələrlə görüş keçirdir. Türkiyədə Azərbaycan eğitim müşavirliyi var, bilirsiniz. Onların da xüsusi nümayəndələri var. Onların özləri də tələbələrimizlə görüş keçirdilər. Və Türkiyədə xarici bir ölkə deyil, qardaş bir ölkədir. Dili bizə yaxın, din, kültür, hər cəhətdən bizə yaxın bir ölkədir, qıraq bir yer deyil. Biz cəsarətli olaq, övladımıza o şansı verək, övladımıza bugün o haqqı tanıyaq ki, gələcəkdə də o da hər hansı bir qurumda söz haqqı sahib olsun və dönüb gəlib ölkəmizdə də yaxşı işlərlə məşğul olsun. Və ixtisas seçimi çox önəmlidir, əziz valideynlər. Hər zaman buradan sizə müraciət edirəm. İxtisas seçimi burada o qədər ciddi yanaşılmalıdır bu məsələyə. İxtisas doğru seçilərsə, sizin övladınız universiteti də çox uğurla başa vuracaq. Ramal müəllimin dediyi kimi, ən yaxşı şirkətlərdə söz haqqına sahib olacaq, çünki çalışdığı yerdə yaxşı mütəxəssis olacaq. Və bir də mənə bilirsiniz, Ramal müəllim, elə gəlir ki, bizdə ixtisas seçimi istər valideynlər, istər də uşaqlar tərəfindən. Valideynlər də deyir, uşaqlar da yəni onu elə dərk eləyir. Sadəcə qulağa xoş gəlsin. Məsəl üçün, beynəlxalq əlaqələr. Nə, belə deyil. Xoş gəlsin, əsas, o bilirsiniz nə zaman xoş gələcək? Sizin övladınız yaxşı mütəxəssis olanda, yaxşı bir aşbaz olanda, yaxşı bir veterinar olanda, yaxşı bir hüquqşünas olanda, həkim olanda ixtisaslar o qədər çoxdur. Və ixtisasları cinslərə ayırmayaq. Bizdə belə bir şey də var, ixtisasları cinslərə ayırırlar. Burada qız oxuya bilər, burada oğlan oxuya bilər. Belə bir şey yoxdur. İndiki bizim qızlarımız da çox cəsarətlidirlər. Bilirəm ki, Ramal müəllim, çox oğlanların getdiyi ixtisaslara da gedirlər. Gedənlər var, yəni məsələn, tibbdə oxuyan. Hazırda daha çox hansı ixtisaslar daha tələbatlı sayılır? Xanımlar üçün ən çox tələb olunan ixtisaslar bir hüquq sahəsidir, diş həkimliyidir, tibb fakültəsidir, fizioterapiyadır, psixologiyadır. Bu ixtisaslar beynəlxalq münasibətlərdir. Bu ixtisaslar xanımlar tərəfindən bir də biznesin idarə edilməsi və insan resursları. Bu ixtisaslara xanımlar daha çox yönəlir. Oğlanlarımızın isə istiqamətləndirdiyi, yəni bu il nəzərə alsaq, ən çox tələb olunan ixtisas bir gömrük idarəçiliyi. Fövqəladə hallar, idman. Bu sahəyə daha çox tələb var, bir də iqtisadiyyat yönümlü ixtisaslara. Təbii ki, yəni pis bir ixtisas yoxdur. Bugün bədən tərbiyə nəyə görə seçirlər, bilirsiniz. Bədən tərbiyə fakültəsini oxuyub Azərbaycanda polisdə çalışa bilirlər, fövqəladə hallarda da çalışa bilərlər, sərhəd xidmətlərində də çalışa bilərlər, gömrükdə də, idman nazirliyində də, hər yerdə işləyə bilirlər. Ona görə bugün idmançı olan bizim gənclərimiz var ki, amma oxumuyurlar, idmana marağı var. Bugün idman fakültəsini seçərək uğurlu nəticəni əldə edirlər. Bayaqla qeyd etdiyiniz kimi əl qabiliyyəti var, rəsm fakültəsini seçə bilər, dizaynik fakültəsini seçə bilərlər və kompüterə marağı var. Kompüter mühəndisliyi başqa bir ixtisasdır. Kompüter proqramcılığı tamamilə başqa bir ixtisasdır. Kompüter mühəndisliyində riyaziyyat və fizika çox ağır rol oynayır. Amma kompüter proqramcılığında sırf kompüterə aid proqramlar olduğuna görə tələbələrimiz orada rahat oxuya bilirlər. Demək istəyirəm ki, bugün mövcud olan hansı ixtisaslar varsa dünya tələbində,
dünya universitetlərində hansı ixtisaslar varsa, bu deməkdir ki, bütün bu ixtisaslara Azərbaycanda ehtiyac var. Məsələn, ziraat sahəsi, ziraat fakültəsi, agronom sahəsi. Bu gün ona Azərbaycanda çox ciddi mənada ehtiyac və tələb var. Biz elə mütəxəssislərin hər biri Türkiyədən gəlir. Biz istəyirik ki, o yöndə də istiqamətləndirək gənclərimizi, çünki qabiliyyət öz var, təsərrüfat sevir, yetişsin, öz mütəxəssislərimiz yetişsin, bu çox önəmlidir və yüksək maaşla da Azərbaycanda hər biri işinə təmin olunurlar. Bu çox önəmlidir. Bizə müraciət edən tələbələrə birinci növbədə bütün ixtisaslar barəsində ətraflı məlumatlar veririk, orada dərs proqramları necə olur, bir də belə bir sual da yaranır ki, müəllim orada mənim övladımın kəsiri qalsa universitetdən qovulacaq. Universitetdən Türkiyədə qovulma məsələsi yoxdur, valideynlərimiz buna inanmasınlar. 4 illik fakültəni 7 ilə bitirmə vaxtı verilir. Orada oxuduğumuz müddətdə kəsirimiz qalarsa, universitet sənə bir həftə şans verir, hazırlaş bu kəsirini bir də ver deyir. Əgər yenə kəsirimiz qalarsa buna baxmayaraq, universitet bu səfər deyir, hazırlaş bunu yay məktəbində ver, hazırlaşırıq yay məktəbində veririk. Yenə kəsirimiz qalarsa, yenə biz ikinci kursa keçirik, amma həmin kəsirimizi də əlavə olaraq dərs yükü kimi alırıq. Ona görə valideynlərimizin bununla bağlı narahatçılıq olmasın. Beynəlxalq təhsil mərkəzi həm magistr, həm bakalavr, həm doktorantura, həm əyani, həm qiyabi, həm distant təhsil növünün qəbulunu həyata keçirdir. Sadəcə Türkiyə deyil, bütün ölkələr üzrə qəbullarımız və xidmətlərimiz mövcuddur. Əslində, xaricdə təhsil almaq istəyən gənclərin bir də qarşısını kəsən bəzi belə bir məsələlər var, maddiyyatla bağlı, büdcə ilə, ailə büdcəsilə. Təbii ki, bu da normaldır, bu büdcə düşünülməlidir. Amma siz düşünməyin ki, heç mümkün deyil. Yəni, hər ailənin büdcəsinə uyğun şəhər, universitet var. Hətta sizin övladınız gedib orada part-time, yəni yarı günlü oxuyub, yarı günlü işləyə də bilər. Və mən çox xahiş edirəm, xüsusən də oğlan uşaqlarına icazə verin, çalışsınlar. Çalışmaq çox yaxşı bir şeydir. Zəhmət keş olsunlar, əmək sevər olsunlar. Çünki onlar artıq müəyyən bir yaşa gəliblər. Bu yaşdan artıq işləməyə başlamalıdır. Ramal müəllim, gəlin bu məsələyə də toxunaq. Məsəl üçün, daha az büdcəli mümkündürmü deyək ki, indi hal-hazırda bizi izləyirlər. Yenə də salamlayıram bütün ailələri, bizi izləyənləri. Deyək ki, baxır, deyir ki, mən istəyirəm gedən beynəlxalq təhsil mərkəzinə, amma pulum çox azdır. Bəli, biz bütün büdcələrə uyğun bizdə universitet və şəhərlər mövcuddur. Qeyd edeyim ki, hər bir dövlət universitetidir. Məsələn, bayaqları yataqxanadan söhbət getdi. 50 manat, 100 manat. Bu dövlət yataqxanasıdır. Büdcəsi aşağı olan valideynlər var ki, biz istiqamətləndirik bunu dövlət yataqxanasına. Dövlət yataqxanasında şərait pisdirmi? Xeyr, pis deyil. Söhbət dövlət yataqxanasına gedir. Nəzarət də yüksək səviyyədədir. Yeməsi, içməsi, qidalan, bütün hər şey yüksək səviyyədədir. Biz istiqamətləndiririk dövlət yataqxanasında. Və yaxud da adam deyir, məlim, mənim övladım özəl yataqxanada qalsın. Özəl yataqxanada, dövlət yataqxananın fərqi sayıcə ondan ibarətdir ki, məsələn, özəl yataqxanada tələbə sayı az olur, məsələn, 150-200 nəfər. Amma dövlət yataqxanasında 1000-ə yaxın olur tələbə, yəni böyük yataqxanalardır. Və otaqda, dövlət yataqxanasında bir otaqda 6 nəfər tələbə qalır, özəl yataqxanalarında 2 və ya 3 qalır. Bu seçimlər olur. Komfortu biraz özəl yataqxanaların, dövlət yataqxanına nisbətən fərqi yüksəkdir. Ona görə biz istiqamətləndiririk büdcəyə uyğun dövlət və şəhərlər. Bu çox önəmlidir. Ortalama desək, Vəfa xanım, yəni aylıq birinci ili təbii ki, biz övladlarımızın çalışmasının tərəfdarı deyirik. Çünki adaptasiya sürəci var, uyğunlaşması var və dərslərinə maraq göstərməsi var. Birinci ili ortalama olaraq valideynlər bilməlidir ki, Türkiyə dövlət universitetlərində övladlar təhsil alsa, aya ortalama 200-dən 400 manat aralığında pul göndərməlidir. Bu çox önəmlidir. Bəzən valideynlərimiz hansısa bir şirkətə getdikdə aldanırlar. Aya 50 manat göndərsəz kifayət edəcək. Aya 100 manat göndərsəz kifayət edəcək. Xeyr. Yataqxana ilə bir yerdə orta hesabına 200-400 manat aralığında valideyn fikirləşməlidir ki, bir il övladına pul göndərəcək. Amma biz təbii ki, ikinci semestrdə gənclərimizin hər birinin istər varlı olsun, istər kasıb olsun, fərqi yoxdur. Biz istiqamətləndiririk ki, mütləq şəkildə orada çalışmalıdırlar, təcrübə toplamalıdırlar. Bu, bizim övladlarımızın inkişafına çox ciddi mənada təsir edir. Bu, çox önəmlidir. Baxın, Hollandiyada nəinki universitet tələbələr, hətta orta məktəb şagirdləri belə bəlli yaşdan sonra günlük 2 saat, 3 saat məcburdur ki, çalışmalıdırlar. Bu, onların inkişafına, onların potensialına, ayaqda qalmağına çox ciddi mənada təkan verir. Ona görə biz övladlarımızı 17 yaşına qədər əl bəbək, gül bəbək kimi böyütmüşük. Hətta övladlarımızdan qopmaq istəmirik. Gözümüzün qabağında olsun. Bilmirik gözümüzün qabağında olanda necə olacaq. Yəni, biz övladımızı gözümüzün qabağında nə vaxta kimi saxlayacaq? 21 yaşa kimi saxlayacaq, 22 yaşa kimi, 25 yaşa. Bəlli bir vaxtdan sonra, bax, yüzlərlə, bizim
8 il əvvəl bir valideynimiz var idi. Biz ona çox israr elədik ki, qoy övladınızı göndərək Türkiyə. Müəllim, mən övladımı gözümdən kənara buraxa bilmərəm. Dediyi övladı bugünkü gündə Rusiyadadır. Deyən valideynlərimiz bugünkü övladı nə bilim hansı ölkədə çalışmağa gedib, amma özündən də uzaqlar. Nə ailə həyatı qurub, nə iş həyatı. Baxırsan ki, bu ciddi mənada problemdir. Əgər bugün 4 illik səbr eləyib, övladımızı gözümüzdən kənara icazə versək ki, geçsin, təhsilini alsın, 4 ildən sonra həmin gəncimiz yaxşı bir kadr kimi gələcək Azərbaycanımıza, burada öz dövlətinə, öz millətinə xidmət edəcək və öz ailəsinin içində olacaq. Yox, biz bu sistemi seçməsək, təhsilə üstünlüyümüzü verməsək, ondan sonra elə ömür boyu biz övladımızı itirəcəyik, ölkə xaricində axtaracaq. Ona görə diqqətli olmalıdır. Ümumiyyətlə, bilirsiniz, mən valideynləri başa düşürəm. Valideyn övladını çox sevir, onu böyüdür, ona bağlı olur. Amma sevgi, bilirsiniz, belə bir şeydir də. Sevgi özünü düşünmək deyil. Qarşındakını düşünməkdir. Yəni, övladınızı çox sevirsinizsə, öz hisslərinizi və emosiyalarınızı kənara qoyacaqsınız, onlardan ötürü darıxırsınız, narahat qalırsınız. Allah bütün balaları qorusun, inşallah ki, onlara heç bir şey olmaz. Ona görə siz öz egonuzu, öz istəklərinizi, aşırı sevginizi kənara qoyursunuz. Əgər aşırı sevirsinizsə, məncə siz onlara, onların istədiyi o şansı verməlisiniz. Çünki bilirəm ki, belə ailələr var, Ramal müəllim də qeyd edir ki, narahatdır, çox sevir, ondan ayrı qala bilmir və bu gələcəkdə sizin övladınızın həyatının müxtəlif sahələrinə mənfi təsir göstərəcək. Kariyerasına da, şəxsi həyatına da. Çünki uşaqlar müstəqil böyüyə bilmir. Onlar məsuliyyət üzərinə götürmək nə deməkdir bilmir. Hətta uşaqlar lap kiçik yaşlarından öz çarpaylarını, özləri düzəltməlidirlər, otaqlarını özləri geyinməlidir, düzəltməlidir, geyimlərini özləri geyinməlidir, icazə verin buna. Doğru qeyd edirəm, bu məqamları biz deməliyik. Çünki bu gedib xaricdə oxuyanda da bunu edə bilmirsə çətinliyi çəkər. Çox önəmlidir, yəni biz övladlarımızı məsuliyyət yükləməliyik, xırda da olsa ən azından başlatmaq lazımdır. Bugün təsirlər olsun ki, biz övladlarımızı məktəb aparanda belə nəzarət aparırıq. Yəni, bugünkü gündə bilirsiniz, Finlandiyada icazə yoxdur ki, birinci sinif uşağından və yaxud da ikinci sinif uşağından valideyni məktəbə gəlsin. Bu çox önəmlidir, uşaqlara özgüvən. Bugün biz 17 yaşına qədər valideyn övladlarımıza söz haqqı tanımamışıq. Fikir bildirəndə hər zaman başından vurmuşuq. Yəni, sən uşaqsan az danış, nə bilim, belə şeylər. Sən bilmərsən. Bəli, söz haqqı tanımadığımız övladımızdan biz nə gözləyirik? Bax, bu çox önəmlidir. 17 il biz övladımıza söz haqqı tanımamışıqsa, onun öz güvən, ixtiyar verməmişiksə, biz nəyə gözləyirik? İxtiyar deyəndə bizim valideynlərimiz elə başa düşməsin ki, biz deyirik ki, gənclərimiz sərbəst olmalıdır, istədiklər hər şey eləməlidir. Amma biz xahiş eləm, övladlarımızın həyatınla bağlı istiqamət götürəndə düzgün insanlardan məsləhət alaq. Hətta uşağın özündən də məsləhətləşmək özündən lazımdır. Uşağın özünü tanımaq çox önəmlidir. Bugünkü gündə, Vəfa xanım, yəni icazə versinlər valideynlərimiz, övladlarla bir yerdə bayaqla çox gözəl qeyd etdiniz, ailələrlə bir yerdə bizim mərkəzimizə buyursunlar. Biz onlara tam ödənişsiz bir şəkildə konsultasiyamızı verək. Hansı sənədlərlə bizə müraciət eləyə bilərlər? Bilirsiniz ki, atestatlar artıq verilib. Atestatlar verilibsə atestat, yoxsa 11 sinifi bitirdiyinə dair arayış, şəxsiyyət vəsiqəsi, şəkil və qiymət cədvəllərinə müraciət edərək indidən universitetlərini, universitet qəbullarını əldə edə bilərlər. Çox təşəkkür edirəm Ramal müəllim. Hörmətli tamaşaçılar, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, təsisçisi Ramal Şəmşədli bizimlə idi. Qısa fasilədən sonra proqramımız davam edəcək. Əziz valideynlər, xüsusilə övladın gələcəyini mənim kimi həyəcanla düşünən atalar, analar, sizə Eduqrata Təhsil Mərkəzi haqqında məlumat vermək istəyirəm. Bax, gördünüz bu gözəl dostlarımız Eduqrata Təhsil Mərkəzində yüksək balla planlaşdırdığı, arzuladığı liseylərə, ali məktəbə qəbul olan dostlarımızdır. Siz də istəyirsiniz, sizin övladın şəkili burada olsun. Şəkildən əlavə, övladınız arzuladığı liseyə, ali məktəbə, nə bilim, xaricdə təhsil almağa yollansınlar. Onu da mütləq yolunuzu Eduqrata Təhsil Mərkəzində salın. Necə ki, mənim də yolum buradan düşdü və mənim balam hal-hazırda Eduqrata Təhsil Mərkəzində liseyə qəbul olmaq uğrunda mübarizə aparır. İndi görüm onun qabiliyyəti nəyə çatır. Müəllimlərdən çox razıyam, ona görə sizə sonsuz təşəkkürümü bildirəm. Eduqrata, sizin övladınızın gələcəyini elə bax, sizlə bərabər qurmağa başlayın. Eduqrata Təhsil Mərkəzində və xüsusilə zəhmətkeş müəllimlərə sonsuz təşəkkürümü bildirirəm. Eduqrata, məni bura qoy artıq.
Bəli, davam edirik. Bilik saatını izləyirsiniz. Bəli, gözəl gələcək, gözəl təhsildən asılıdır. Gələcəyimiz əslində yaxşı təhsilimizdən asılıdır. Qeyd edirəm, bir də fikrimi təkrarlayıram. Və gözəl təhsili harda ala bilərik? Gələcəyimizin, uşaqlarımızın gələcəyini harda yaxşı qura bilərik? Bu haqda bizə məlumatı Eduqrata təhsil mərkəzinin direktoru Cəlal Cümşüdü məlumat verəcək. Təbii ki, Cəlal müəllim, sizi salamlayıram. Amma bu sualı verdim, düşündüm ki, elə Cəlal müəllim deyəcək Eduqrata'da. Çünki nəticələriniz həqiqətən yaxşıdır. Mən bilirəm ki, özgüvənlisiniz, hər zaman da buradan vurğulayırsınız. Buyurun. Hər kəsi salamlayıram, xoş gördük. Sözsüz ki, təhsil elə bir anlayışdır ki, burada ən yaxşılardan olmaq var da, yəni ən yaxşısı yoxdur. Çünki hər bir təhsil ümumiyyətlə yanaşması, təhsil sistemi hər nə qədər individual olmağa çalışsa da, fərdi yanaşma eləməyə çalışsa da, insanların sayı çox olduğu üçün o fərdi yanaşmanı tətbiq eləmək çox çətindir. Ona görə biz də çalışırıq ki, o ən yaxşılardan ola bilək, optimal şərait yarada bilək, şagirdlər üçün uyğun mühit yarada bilək. Çünki təhsilin əsasını təşkil edən şey onun mühitidir. Onun oradakı gedən sistemdir, orada gedən təqibatdır, orada yanaşma üsullarıdır. Biz də öz növbəmizdə mərkəz olaraq çalışırıq ki, bu düzgün tendensiyada ola bilək və düzgün yanaşmada ola bilək. Çox gözəl və Eduqrata təhsil mərkəzi bildiyim qədər pulsuz, ödənişsiz təhsil alma şansı yaradır. Bəli. Amma necə olacaq? Kimlər müraciət edə bilər? Nə zaman müraciət etsinlər? Buyurun. Çox təşəkkürlər. Bəli, bu belədir. Eduqrata Təhsil Mərkəzi artıq bir neçə ildir bu yanaşmanı tətbiq eləyir. Burada məqsəd təhsilin əl çatanlığını təmin eləməkdir. Və qeyd edeyim ki, Eduqrata Təhsil Mərkəzi həmçinin onlayn təhsil xidməti də təklif eləyir deyənə Azərbaycanımızın bütün bölgələrindən Eduqrata'nın xidmətlərindən yararlanmaq imkanı var və ona görə də biz təhsilin əl çatanlığı mövzusunda çox çalışırıq və bu barədə çox fikirləşirdik ki, biz necə eləyək ki, daha çox insan faydalana bilsin bu xidmətlərdən, xüsusilə də təhsil xidmətlərindən. Bəli, belə bir kampaniya başlatmışıq. Və bu kampaniya, bu ümumiyyətlə ödənişsiz təhsil imkanı nə deməkdir? Şagird Eduqrata Təhsil Mərkəzində qəbul güzəşt imtihanı deyirik biz buna və yaxud həmçinin də bu imtihan şagirdin səviyyəsini yoxlamaq üçün də istifadə olunur. Biz belə deyək də, həm özümüz üçün bir faydalı oradan məlumat alırıq, bir məlumat götürürük, həmçinin də ora gələn şagirdə fayda veririk. Faydası nədir? Şagird öz elminin gücü ilə Eduqrata Təhsil Mərkəzindən 100%-ə qədər tam ödənişsiz təhsil almaq imkanını qazana bilir. Məsələn, orada həmin imtahana uyğun olaraq o topladığı bala görə 50%-də güzəş qazana bilər, 30%-də qazana bilər və topladığı bala uyğun olaraq 100%-də tam ödənişsiz il boyunca təhsil hüququ qazana bilər. Bu bizim hansı xidmətlərimiz üçün keçərlidir? Mən onların istəyirəm xüsusilə qeyd edeyim. Lisey və gimnaziyalara hazırlıq üçün bu ödənişsiz təhsil imkanı mövcuddur. Abituriyent hazırlığı, yəni ali məktəblərə hazırlıq üçün ödənişsiz təhsil imkanından yararlana bilərlər. Digər xidmətlərimiz üçün isə eyni qaydada mütləq şəkildə şagird imtahan verir. Biz onun ilkin səviyyəsini ölçürük və müəyyən güzəşlər də orada tətbiq edirik. Hal-hazırda bu imtahanlara start verilibmi, yoxsa bəli, nə zaman? Bəli, biz aprel ayından, hətta mart ayının 31-i kütləvi şəkildə bu imtahanı keçirmişik. Sonra isə aprel ayından etibarən biz periodik olaraq bu imtahanları keçirdirik. Hər bir filial daxili bu imtahan təşkil olunur. Bu necə olur? Valideynlər müraciət edirlər, gün təyin edilir. Həftənin, məsələn, deyirəm, Eduqrata Təhsil Mərkəzinin Nəsimi filialının hər həftənin 3-cü və 6-cı günü bu imtahanları təşkil olunur. Bununla bağlı valideynlər müraciət edə bilərlər filiallara. Filiallar həmin günü təyin edir, onları qeydiyyata alır və şagird həmən saatda, həmən gün, həmən saatda filiala yaxınlaşır. Onun kitabça təqdim olunur ona, imtahan olunur və yerindəcə yoxlayırıq, valideynlə birbaşa təhlilə keçirik.
ki, övladınızın riyaziyyatdan, ana dilindən və yaxud indi orada normativ fənlər hansıdırsa, əsasən ana dili, riyaziyyat və ingilis dilində olur bu fənlər, bu istiqamət üzrə boşluqlar harada var və biz necə yanaşa bilərik və bu nəticələr sentyabr ayında biz dərslərə başlayanda hər bir fən müəlliminə təqdim olunur. Ki, müəllim sinifdə şagirdinin vəziyyəti ilə ilkin formada tanış olsun və ona düzgün yanaşmanı tətbiq edə bilsin. Nə gözəl, Eduqrata Təhsil Mərkəzi təhsilin əlçatanlığını təmin etmək üçün bütün uşaqlarımız təhsilli olsun deyə xüsusi şərtlər də təklif edir, bu şəraiti də yaradır. İmtahanlar vasitəsilə çox yaxşı nəticə toplayan şagirdlər, onlar tamamilə ödənişsiz Eduqrata Təhsil Mərkəzində təhsil ala bilirlər. Biraz ondan zəif 50% güzəşdə olunur və belə. Bəli, 70%, 60% belə var yəni. Və siz yollanırsınız Eduqrata Təhsil Mərkəzinin filiallarına, nömrələri də görürsünüz. Orada sizin uşaqlarınız da bu şansı əldə edə bilərlər. Xüsusən də əgər bir ailədən 1-2-3 uşaq hazırlaşacaqsa, bu sizin üçün düşünürəm ki, böyük bir dəstək olacaq. Bəli. Deməli, Cəlal bəy, son illər, ümumiyyətlə, neçə ildir ki, bilirəm ki, valideynlər cəlatırlar ki, uşaqları lisey və gimnaziyalarda oxusunlar. Bəli. Bunun da səbəbini sizdən öyrənək, nəyə görə belədir? Və bilirəm ki, Eduqrata lisey və gimnaziyalara hazırlığı da həyata keçirir. Bəli. Eduqrata Təhsil Mərkəzi artıq 2020-ci ildən etibarən, yəni uzun müddətdir bu təcrübəyə malik deyir. 2020-ci ildə biz artıq, belə deyək də, qəbul nəticələri vermişik. 2019-dan deyək başlamışıq. Uzun müddətdir ki, bu işlə məşğuluq və niyə bu istiqamətə çox belə maraq var? Mən deyim sizə ki, keçən il 2023-cü ilə 2024-cü il arasında da çox ciddi fərq var. Bəlkə də bir 10 min nəfərdən artıq daha çox şagird bu il müraciət eləyib lisey və gimnaziyalara. Bu onun nəticəsidir ki, Respublikamızda yüksək belə deyək, göstəricilərə malik məktəblər var və bu məktəblər elə həmin məktəblərdir. Xüsusilə də bunlar dövlət məktəblərdir, burada təhsil ödənişsizdir. Onların bir çoxunda yataxana xidməti mövcuddur, yataxanası olan liseylərdə 3 öğün yemək təmin eləyir, bütün bunların hər birini dövlət təmin eləyir və ona görə də burada seçilmiş uşaqları bu məktəblərə cəlb eləyib, onlar üzərində daha yaxşı işləyib, onları gələcəyə hazırlamaq niyyətindədir. Belə bir prinsipi var ümumiyyətlə, dövlətimizin və bu siyasətə də, necə deyirlər, biz də mərkəz olaraq dəstək verməyə çalışırıq və həqiqətən də o potensialı olan şagirdləri kəşf eləyib, tapıb, onları yönləndirməyə çalışırıq. Yəni, valideynlərin marağı bununla bağlıdır. Burada mənim valideynlərə xüsusi çox şiddətli bir tövsiyəm var. Valideynlər övladlarını bu istiqamətə yönləndirirlər və mütləq və mütləq belə çox israrcı olurlar burada ki, onun övladı liseyə qəbul olsun. Ancaq orada normativ olmalıdır, orada o uşağın riyazi təfəkkürü ciddi şəkildə progresiv olmalıdır, yəni yaxşı olmalıdır ki, o həmin imtihanları verə bilsin. Bəzən olur ki, rəqabət günü gündən artdığı üçün, təsəvvür edin, 30 min nəfər müraciət eləyir, 3 min nəfər vakant yer var. Yəni, 10% ancaq qəbul ola bilər də. Yəni, bütün şagirdlər 90% nəticə göstərmiş olsalar, yəni ən yaxşı nəticələri belə göstərmiş olsalar, ora 3 min nəfərdən artıq insan oxuya bilməz. Aha. Yəni, fərz eləyək ki, hamı 90%-dən yuxarı nəticə göstərib, orada ilk 3 min nəfəri seçib o liseylərə qəbul edə bilərlər. Ona görə də valideynlərdən ricam və xahişim budur ki, onların övladları qəbul olmayanda, nə birinci növbədə öz övladlarını buna görə qınasınlar, nə də onun müəllimlərini buna görə incitsinlər. Hı -hı. Çünki bu prosesdə istər-istəməz böyük bir kütlə onsuz da çöldə qalır birinci növbədə. Ancaq məsələyə bu cür yanaşmaq doğru deyil də, prosesin özünə fokuslanmaq lazımdır. Onun övladı belə bir hazırlıq periodunun özündə ki, olub, bax, onu qiymətləndirməlidir valideyn ki, bax, mənim övladım bu bir illik bu gözəl marafondan nə qazandı? Ona fokuslanmalıdır. Biz ona görə də Eduqrata Təhsil Mərkəzi olaraq ilkin səviyyəni ölçürük ki, yekunda şagird qəbul olsa da, olmasa da valideyn o progresi görsün. Ki, mənim övladım gələndə, məsələn, 10% nəticə göstərirdi, getdi qəbulda 30% nəticə göstərdi. Tamam, qəbul ola bilmədi, amma burada bir irəliləyiş var, burada bir progres var. Baxın, bu valideynlərə əslində ən lazım olan şeydir.
valideyn övladın progresini yox, ancaq nəticəyə yönəlir. Yox, bu belə olmamalıdır. Nəticədə bilirsiniz o xüsusi necə deyim, yəni qəbul oldu olmadı. Bilirsiniz necədir? Ümumiyyətlə belə bir deyim də var ki, istənilən yarışda və istənilən bir marafonda məğlub olan olmur. Əslində o iştirakın özü elə qalibiyyətdir ki, bəli, o uşaq o prosesdə iştirak edib, oradan təcrübə qazanıb. Bizim əsli qalibiyyətimiz əldə etdiklərimizdir. Təbii ki, birinci yer, ikinci yer qəbul oldu, olmadı, bu öz yerində. Amma biz o prosesdə iştirak etdik, övladımız iştirak etdi. Oradan əldə etdiyi bilik onun qazancı və onun qalibiyyətidir. Biz dünənimizlə bugünümüzü müqayisə eləməliyik. Bizim valideynlərimiz başqaları ilə öz övladlarını müqayisə edirlər də, burada biz yanılırıq. Bu ciddi bir özgüvən problemimizdir. Bilirsiniz, qeyri-sağlam rəqabət gedir. Rəqabət gözəl bir şeydir. Rəqabət olan yerdə inkişaf da var, amma bu sağlam olmalıdır. Sağlam şəkildə olmalıdır və hər kəs də, Cəlal bəy, yəqin ki, razısınız da, hər kəs öz məğlubiyyətini də qəbul etməyə bacarmalıdır. Siz deməyə bacarmalısınız deyəsiniz ki, bəli, o digər uşaq mənim uşağımdan bir piləkən daha üstünüydü, onun haqqıydı. Bunu demək, bunun özü qalibiyyətdir. Eynən, onun haqqıydı və öz övladına da düzgün mesajı verməlidir ki, biz biraz daha çalışıb, daha yaxşını əldə eləmək üçün mübarizə aparacaq. Yəni, bugün biz öz övladlarımızda mübarizə ruhunu gücləndirməliyik. Mübarizə ruhu olan bir cəmiyyət heç bir halda belə yerə dəyməz. Ona görə də valideynlərdən çox-çox ricam budur ki, prosesin özündən düzgün istifadə eləsinlər, övladlarının inkişafına düzgün yatırım eləsinlər. Şərt deyil liseyə qəbul olmaq. Ancaq belə bir missiyanın özünün olması çox faydalıdır. Təsəvvür eləyin ki, 4-cü sinifdə, 5-ci sinifdə, 6-cı sinifdə oxuyan uşağa bir missiya biz yüklüyürük ki, belə bir yer var, gəl ora hazırlaşaq. Yəni, təsəvvürləm, olmasaydı, hansı motivasiya ilə, hansı stimulla biz bu uşaqları oxudacaqdıq? Var da, belə gözəl bir... Məqsəd var, əsas məqsəd var. Belə bir gözəl var, məqsədə çatmaq önəmlidir, elə o yolda getmək önəmlidir. Bəyək sizin vurguladığınız kimi. Və dünənimizlə bugünümüzü müqayisə eləməyimiz lazımdır. Valideynlərdən bu mövzuda çox xahiş edirəm ki, övladlarını psixoloji baskı yaşatmasın. Bəli. Və yormayın. Uşaqları yormayın. Uşaqların psixikası çox zəifdir, zərifdir. Onları yormaq olmaz. Və ən gözəl yatırım, Cəlal bəy dedi, ən gözəl yatırım təhsilə, övladlarınızın, özünüzün hətta təhsilinizə edəcəyiniz yatırımdır. Ona görə hazırlaşmaq lazımsa, hazırlaşmaq lazımdır. Liseyə qəbul olmaqdırsa, hazırlaşın. Olar olmaz başqa məsələ. Bunu da Eduqrata Təhsil Mərkəzi sizə təmin edir. Deməli, Respublika daxili bilirəm ki, olimpiyadalar keçirilir. Təbii ki, beynəlxalq olimpiyadalar da var. Amma Respublika daxili olimpiyadalarda ən azından ilk ondan başlayaraq başlamaq lazımdır. İştirak bir uşağa nə kimi bir fayda verir? Deməli, bax, belə bayaq dediyimiz kimi də bir stimul tapırıq da, bir məqsəd, bir missiya tapırıq və övladımızı o istiqamətdə yönləndiririk. Bu olimpiyadaların da ən böyük faydası bunlardan ibarətdir. Yəni, bir missiya yüklüyürük övladlarımıza ki, bugün, məsələn, 5-ci siniflər üçün Respublika daxili, yəni Təhsil Nazirliyimizin tərtib elədiyi Lütfüzadanla Riyaziyyat Məntiq Olimpiyadası var. 6-cı və 7-ci siniflər üçün Respublika fən müsabiqələri var, hansı ki, burada Riyaziyyat, İnformatika və Təbiət fənləri üzrə, yəni fizika, kimya, biologiya, həmçinin 6-larda da Təbiət fənni, fənn olaraq olimpiyada təşkil olunur. Çox maraqlı olimpiyadadır, çox maraqlı suallar orada var. Və inandırım sizə ki... Amma təbii ki, hazırlaşmaq lazımdır buna da. Bura bilirsiniz, hazırlaşmaq elə həmin məsələdir. Yəni, bura hazırlaşa da bilərsən, hazırlaşmaya da bilərsən. Bu valideynin və yaxud uşağın özünün seçimidir. Ancaq hazırlaşmağın özü sənə ciddi bir performans qazandırır da. Yəni, proqres eləyirsən sən. Şərt burada o medalı qazanmaq deyil. Məsələ o marafona qoşulmaqdır. Təcrübə. Bəli, o cəsarəti göstərməkdir, o cəsarəti aşılamaqdır. Ki, balam, get bu imtihanda iştirak et, əgər istəyirsənsə, gəl sənə müəyyən bir hazırlıqlara da cəlb eləyək. Hazırlıqlı olmuş olsa uşaq, təbii ki, bu onun üçün çox-çox da məqsədə uyğundur və buradakı hazırlıq hansısa bir boşluqdan qaynaqlanmır. Buradakı hazırlıq, bilirsiniz,
ən yaxşı məsələn futbol oyunçuları ki var, dünya ulduzları, onların ayrıca məşqçiləri olur, onların ayrıca elə belə deyir, onların müəllimləri ayrıca olur. Və onların ayrıca məşğul olur da. Bu da eyni şeydir. Burada potensialı olan uşağa daha dəstək, daha bir uyğun formada bir yön verməyimiz lazım olur. Çox təşəkkür edirəm. Eduqrata Təhsil Mərkəzinin direktoru Cəlal Cümşüdü bizimlə idi. Sizinlə sağollaşıram, görüşərik.